Toy ziyafet silahçıları, bugünkü güne hoş gelmişsiniz. Bu yıl 2001. yıl 7'si oktyabr bu ay yer yüzünde bir ocakta kalandı. Bir ata yurdunda, bir ana yurdunda, bir meşerde yandı. Koy bu meşerin istisi, tüstüsü bu güzel elde, obada ebedi olsun. Güneş şerareti kadar tükenmez olsun. Həməşə, sevgi, alə yadına düşəndə Ay Təzə bəy, anıl aləsi qədər həzin olsun. Bugün qurulan alə gələcək xalqımız üçün, zərdüşlər diyarı üçün olmaz olan alələrdən olsun. Qoy bu nigahın ömrü Adəm atanın həvvan əliyə olan nigahın ömrü qədər uzun olsun. Bir rəhdə min ateşi, min odu. Keçmişləri deyin necə unudum. Yol gözlüyür xan çınarım, şah top. Qələməli gələk tutam zinəmən, doymamışam bu məclisdən hələ mən. Pay görmədim, ay həttayı pay görmədim sevgi müsal dəminlər. Könlümü saray uçdu himindən. İlk eşkimin həsrətindən, dəmindən. Elə yanam, elə yanam gərək dönəm küləmə. Doymamışam bu məclisdən hələmə. O da olsam da neçalıq nəfəsdən. Könlüm quşu uçanmıyıb qəfəsdən. Dedim dərsəm çəmən düşər həvəsdən. Toxunmadım bir çiçəyə, güləmə. Doymamışam bu məclisdən hələmə. Həsrətim var yerə Can demişəm hər fəryada Hər nə Həqiqəti sadaqəti naminə Nəğmə yazdım bərkəyindən beləmə Doymamışam bu məclisdən hələmə Əhədəm həqqi mənada bu məclisdən doymaq olmaz Çünki bu gözəl ilim məclisidir